ən maraqlı olan Türkiyənin durumudur. Türkiyə bu dəqiqə hamının münasibət qurmağa çalışdığı bir ölkədir. Türkiyə bütün Avropaya və dünyaya göstərdi ki, onun yürütdüyü siyasət ən dürüst siyasətdir. Birincisi, baxın, Türkiyədə müxalifətin geniş miqyaslı aksiyalar keçirilir. Pikachular, nə bilim, müxtəlif obrazlar meydana çıxır, şüarlar deyilir. Bunlar hamısı ifrat solçuluqdur və kimsə əgər düşünürsə ki, CHP hakimiyyətə gələrsə Azərbaycanla münasibətlər korlanacaq, mümkün deyil. Azərbaycanla münasibətləri korlamaq İmamoğlu'nun başından aşağı. İmamoğlu bunu bacarmaz və etməz də həyat boyu. Unutmayaq ki, İmamoğlu Bakıda olarkən hansı bəyanatları vermişdi və faktik olaraq Azərbaycanla münasibətləri necə qurmaq istədiyini demişdi və CHP-nin indiki sədri də faktik olaraq Azərbaycandan necə üzr istəmişdi və az qala yalvararaq demişdi ki, ümid edirəm məni Bakıya dəvət edərlər. Amma bilirsiniz, hələ də Bakıya dəvət olunmuyor bu. Yəni nə vaxt özünü adam kimi aparar, onda gələr mesajı Bakı ona verib. İkincisi, Türkiyə bütün dünyaya göstərdi ki, Avropa ölkələri öz ordularını məhv edib, bütünlüklə ABŞ-a güvənən 10 illiklər ərzində Türkiyə öz ordusunu qurdu. Türkiyə ordusunun indi 800 min nəfər şəxsi heyət var. Türkiyə məhz Ərdoğanın vaxtında hərbi sənaye kompleksini yaratdı, qurdu, inkişaf etdirdi və indi corabdan tutmuş radiolokasiya sistemlərinə, kosmik peyklərə qədər hər şeyi özü istehsal edir. Bu birinci məsələ. İkincisi, Türkiyə eləsə ay öldü, ay onu bastırdıq, fatihəsini verdik filan. Bizim bəzi cib iqtisadçılarımız da bunu deyir. İndi mən sizdən soruşuram. Türkiyə lirəsi ölürsə, Türkiyə sənayesi necə inkişaf edir? Bax, Türkiyə paradoksu budur. Çünki Avropada, qərb ölkələrindən, yəni Avropada və ABŞ-dan fərqli olaraq Türkiyə öz sənaye müəssisələrini Çinə köçürmədi. Ucuzluq dalınca qaçaraq bütün potensialını Çinə yönəltmədi. Türkiyə şirkətlərinin ən böyük zavodları, fabrikləri məhz Türkiyə ərazisindədir. Məhz Türkiyə vətəndaşları çalışıb maaş alırlar. Ona görə Türkiyə lirəsi tarixində ən böyük geriləməyə məruz qalsa da, Türkiyə sənayesində 4% artım var. Bu çox böyük bir rəqəmdir. Digər tərəfdən Türkiyənin dövlət borcu ümumdaxili məhsulun cəmi 31%-dir. İndi zəhmət olmasa, internet qarşınızdadır. Baxın, görün, ABŞ-ın dövlət borcu nə qədərdir? 100%-dən artıqdır. ÜDM-dən, yəni ümumdaxili məhsuldan çoxdur. Avropanın sizə mən ümumiyyətlə demirəm, onları qabağına qoyub ağlayan lazımdır. Üçüncüsü, Türkiyə miqrasiya məsələsində çox ciddi bir mövqe tutdu. Türkiyə nə deyir? Buyur, gəl, yaşa. Bir şərtlə. Yaşa, yəni işləyərək yaşa. Heç kəs sənə işləməyə pul vermək niyyətində deyil. Və ona görə də Türkiyəyə gələn milyonlarla miqrant hamısı işləyir. Çünki bilirlər ki, işləməyən işləməz. Türklər demişdir. Biz də o sözü deyirik də. Üçüncüsü, siz təsəvvür edə bilərsiniz, Türkiyə küçələrində miqrantlar hansısa türk xanıma sataşsınlar və hamı da durub baxsın. Onun nəslini kəsərlər və düz edərlər. Amma Avropada olsa faydalı idiotlar ki, yığışacaqlar, hüquq müdafiəsi. Sən demə, bu miqrantın dərin psixoloji stresi varmış. Biz gənc olanda yadınızdadır da Azərbaycan qəzetlərində ən geniş yayılmış başlıq. O günahkar deyil, cəmiyyət günahkardır. Sonra deyəcəklər, sən demə, onun babası Əfqanistanda və Suriyada dərin psixoloji stres keçirilmiş və qəmlənib önkür-önkür ağlayanda qadın paltar geyinirmiş, transgender imiş, gizli sən demə. Avropalar ən sevdiyi məsələ budur. Türkiyə deyir, canı cəhənnəmə. Məni maraqlandırır. O niyə tərbiyəsizlik edir? Və hər xarici əcnəbi bilir ki, Türkiyədə həddini aşa bilməz. Dördüncüsü, postsovet ölkələrindən axın hansı ölkələridir? Şərqi Avropa. Çünki birinci özü gedir, sonra ailəsini aparır, çökür Avropalının boynuna, ayaqlarını da sallayır, deyir, indi məni dolandır, indi məni saxla. Çünki mən siyasi mühacirəm. Azərbaycanda ömrü boyu oruç tutanlar, Almaniyada sığınacaq almaq üçün gah Krişnayit olurdular, gah evangelist olurdular, gah nə bilim nə olurdular. Bəziləri müsavata girib, müsavatın üzvlük vəsiqəsini pulla alırdılar, bəzi cəbhəni alırdılar.
Yadınızdaca mitinglerde polisler tutanda necə gülə-gülə gedirdilər. Çünki bu foto sonradan orada sığınacaq almaq üçün lazım olurdu. Bunların hamısını görmüşük. Qazan deyir dibim ağdı, çömçə deyir gəzib gəlmişdi. Türkiyə belə yalanları get bir.